Neden soracaktınız benimle? Çok vacip meseleydi. Vacip? Siz beni tanıyırsınız. Siz ümumiyyətlə kimsiniz? Mən sizi tanımıram. Nə? Nə danışacaqsınız? Heç nə. Heç nə danışmayacaq. Ay oğlan! Bu neydi ben? Ben neyin edim axı? Atam uşağı değil ki. Başa düşülməyəcək nə var ki? Nəticələr yaxşı gəlib. Necə? Yəni, nə göstərir ki? Nədir ki orada? Nə yazılıb? Bu o deməkdir ki, biz tez bir zamanda yaxşı nəticə əldə eləmişik. İstədiyimizi əldə eləmişik. Yəni, deyirsiniz, axırıncı günlərimi biraz sevincili keçirəm. Xoşbəxt olum. Aydındım. Ofeliya xanım, mən sizin həkiminizəm axı. Sizcə mən sizə yalan danışa bilərəm? Yox. Bu etik deyil. Yaxşı, bəs orada, yəni siz bunu necə görürsünüz? Nə yazılıb ki orada? Mən orada gördüm ki, əgər biz belə davam eləsək, tez bir zamanda istədiyimiz nəticəyə çata biləcəyik. Zarafat edirsən də, hə? Başqa yolumuz qalmır. Xəyal. Xəyal. Biz. Sən. Aygün. Mən. Aygün, başa düşürəm. Sən də mənə başa düş də. Yəni, mən özüm oturub fikirləşdim. Qərara gəldim ki, ikimizin də yalan danışmağı ikimizin də başına çox oynasacaq. Onu gördüm, mən bu söhbətdə yoxam. Çox sağ ol mənə belə axıra qədər dəstək verdiyin üçün. Çox sağ ol. Aygün, Aygün. Mən bunların hamısını ikimizin də yaxşılığı üçün eləmişəm. Alqışlayıram sən bu qərarını. Belə danışma, ha? Xəyam, mən səni dayı bu işə qatmıram. Eşitdin məni?
sən də qarışma. Mənim danışığıma da qarışma. Acun, əgər sənə xətrimə dəydimsə, səni incitdimsə, məni üzüldüsən. Yox, sən qəti mənim xətrimə dəyməmsən, heç narahat olma, yaxşı? Ay, görəm. Bırax məni! Əl çəkin məndən, bildiyin? Hamınız əl çəkin məndən! Bunu mənə niyə deyirsən? Çünki barışmaq istəyirəm də. Səbəb? Ailəmi yenidən başıma yıxmaq istəyirəm. Nəyə gülürsən? Sən hansı ailədən danışırsan? Məni kişi yerinə qoymayan ailədən, uşaqların gözündə atalarını heçə sayan ailədən. Başa düşmüşəm də bütün o səhvlərimi. Amma danışığın heç dəyişməyib. Necə danışdım ki? Sərt danışmadım axı. Ailəmi başıma yığmaq istəyirəm. Bu cümlədən elə görünür ki, sən heç dəyişməmisən. Ailəmi yox. Ailəmizi deməliydim. Amma demədim. Sən hər dəfə səni rahat evə aparan qatarı əzdin, təpiklədin, şüşəsini sındırdın. Artıq o qatar sənin ünvanında dayanmır. Necə deyərlər, o qatarın arxasınca baxma. Aygün. Salam, necəsən? Sağ ol, sən necəsən? Aa, mən elə bir ki, təzdən dünyaya gəlmişəm. Başa düşmədim. Ah. Son vaxtlar çox çətin idi mənə. Çox. Elə mənə də çox çətin idi. Çox çarəsiz, çox ümidsiz idim. Elə bir
Danışırsan ama sen eşiden yoktu. Çağırırsan ama çağırdığın adam da yoktu. Hmm. Çünkü kimi çağıracağını, kimden kömeği gözleyeceğini bilmirsen. Çünkü ön nefes alırsan elə bir yaşamırsın. Aldığın nefes bile seni boğur. Hmm. Yediğin yemeği bile boğur. Eşittiğin, eşitmediğin, gördüğün, görmediğin her şey seni boğur. Kaçmak istiyorsan ama kaçı da bilmirsin. Çünkü kaçmağa yerin yoktu. Hele bir her taraf karanlıkta, hiç ne görmeye olmur. Ama etrafta nelerse baş verir. Sen bunu bilirsen, başa düşürsen ama eşit bilmirsin ve hiç ne eleyebilmirsin. Ama her şeyi başa düşür, her şeyi görür ama sen görmürsün. Ha, düzdü. Ben de öyle o vaziyetteydim. Ben de öyle o vaziyetteydim. Sonra birdenbire bir kıvılcım gördüm. Hansı ki hiçbir karanlığı ışıklandırmırdı. Benim hayatıma da hiçbir faydası yok idi. Kaçtım arkasıyca, kaçtım. Herden səhv elədim, ondan kaçtım. Herden de onun arkasıyca kaçtım. Ve o kıvılcım öyle bir ışığa çevrildi ki, neyinki otağı. Benim için bütün hayatımı, bütün her tarafı, bütün dünyamı ışıklandırdı. O kıvılcım ümidiydi Aykün. Ne olursa olsun, ümidi yitirme, hiç vaxt. Ben de bilirsen o kıvılcımın arkasınca kaçtım. Benim ümidimi söndürdüler. Özde hemşerim. Alo. He, gelmişim, buradayım. Səs atmışsan mənə. Nə deməkdir bu? Qulaq assaydın bilərdin nə deməkdir. Qulaq astım. Yenə soruşuram. Nə deməkdir bu? O deməkdir ki, xoşbəxt ol. Rüyan, mən yenə heç nə başa düşə bilmirəm. Xoşbəxt ol nədir? Bir şey eşitmişəm. Ne eşitmişsin? Ona göre istedim seni təbrik edeyim. Ne eşitmişsin? Xoşbəxt ol deyirəm de, evlenmirsən sən. Evlendiğin kızla xoşbəxt ol. Birinci könül geldi, soruşdu. İndi sən soruşursan. Ne deməkdi bu? Necə nə deməkdi? Sən evlenmirsən ki? Bunun sənin heç bir adiyyatı yoxdur. Sən get öz evliliyinlə maraqlan. Yenə nəyə gəlmişsin? Yadına salmağa. Mənim hər şey yadımdadır. Bəs bu günün axırıncı gün olduğu da yadındadır? Yox. Çünki biz belə danışmamışıq.
Mən təzdən fikirləşdim və bu günün axırıncı gün olduğuna qərar verdim. Nə demək istəyirsən ki? Onu demək istəyirəm ki, əgər Aygün evliliyə razılaşmasa, iş məsələsi qutardı. Bunu deməyə gəlmirsən? Akif, mən oyun oynamıram. Mənim də sözüm sözdür. Sən görmüsən, kimsə nə isə asanlıqla əldə eləsin. Görürəm ki, vaxt qazanmağa çalışırsan. Amma mən sözümü dedim. Sabah yenə gələcəm, amma bu səfər bu qədər danışmağına imkan verməyəcəm. Üstümü onunu görüb, adımı dəyirmançı çağırırsan. Biz ortağıq, iş görürük. Yox, əgər sabah gəlib belə danışmaq istəsən, onda mən ümumiyyətlə sənə danışmağa imkan verməyəcəm. Mənlə iş görməyə ehtiyacı olan sənsən. Aygün. Mənə bax. Aygün. Ağlamsan sən? Hə? Nə olub Aygün? Elə belə baxıram. Yenə işləmək istəyirsən? Dayı, nə eləyim? Çünki biraz başım qarşısında. Yaxşısan? Nəsə olub? Nayda, səsini kəs. Öz işinlə məşğul ol. Sən nə deyirsən, nə orada? Deyirsən. Yum ağzıva. Fərhad, gəl, gəl. Nə olur? Biz elə səndən soruşmaq istəyirdik. Həyat yoldaşın bayaqdan belə bitərdi, dedik, yəqin sən xətinə dəymişsən də. Reyhan, nə olur, nə məsəl? Yoxdur elə şey. Nə bilim, vallah, bayaqdan kefsizdir. Özünüzdən söz çıxartmayın. Haynews xəbər saytının direktoru Mer Egyazaryan isə 2019-cu ildə Nubaraşın penitensiyar müəssisəsində 44 gün davam
Niye çağırmışsın ben abone? Ben bir səhv elədim. O səhvimə görə atamı qaçırdılar. Ama sonra o səhvimi düzeltti. Ama ata hələ də yoxdur da. Ben Akif'le danıştım axı. Dedim o tulasına ye çıxsın. Görünür danışığın fayda vermədi day qardaş. Ben sana dedim de o kızdan uzak dur. Sana göre Şefiqeyle öz göz oldum. İndi atanı kaçırıblar. Aynen, ben hardan bilirdim axırı belə olacak. Sen bilmirdin, biz görürdük. İndi atanın başına bir oynasalar ne diyeceğiz? Sakitleş, böyle mesele halle olma. Dalaşmayla düzelme. Gelen Ezze. Ha, ha Şerafet ham, her şey eləyirəm, hamısın. Ha, ha dermanları da. Siz mənə elə gözəl xəbər verdiniz ki, sözünüzdən çıxmaram, narahat olmayın, hamısını vaxtlı vaxtında eləyirəm. Oldu, oldu, Şerafet xanım oldu, sağ olun. Ofira, nasıl oldu? Ha, ana, olub. Ne olub? Qoxuz mu məni? Ana, qorxulu heç nə yoxdur, əksinə. Həkim mənə dedi ki, mən sağalmağa doğru gedirəm. Analizlərim çox yaxşı çıxıb. Yaxşı. Şükür. Mən sənə demişdim də, demişdim ki, tələsmə. Hər şey yaxşı olacaq. Gördün? Qurban, min şükür, min şükür. Həkim dedi ki, mən hər şey vaxtlı vaxtında eləsəm, belə davam eləsə, hər şey yaxşı olacaq. Mən sağalacağım. Əlbəttə yaxşı olacaq. Əlbəttə sağalacaq. Çox şükür, Ayniyaz. Çox şükür, sağ salamat gəlmişsən. Sənə bir şey eləmədilər. Yox, Əzze. Narahat olma. Haradaydın? Hara aparmışdın? Bilmirəm, Nazım. Gözümü bağlamışdılar. Polisə xəbər vermək lazımdır. Ata. Səni Aygünə görə qaçırtmışdılar. Ne? O, video meselesine göre. Valla kurtar o kızla. O Akif'in kanıdır. Görürüm sen indiden başlayıblar. Sen evdesin, sen de demeli kurtarıp da o kızla. Ha, düzdü. Daha her şey kurtardı. Narahat olmayın. Kızdan ayrıldın ki, ailesi onun nətər istəyir o cürlə rəftar eləsin. Sanki oyuncaqdır. Sevgidir. Ayam, atamı qaçırtmışdılar axı. Mən əvvəldən bu münasibətən razı deyildim. Yaxşı ki, hər şey bir dəfəlik qutardı. Thank you.
Elə bil biraz fikirlisən. Yox, ailədə biraz problem var, onu düşünürəm. Yox, başqa nədirsə? İntuisiyon güçlüdür. İllərin təcrübəsidir. Vaxt uçur, dayanmır zəmlə. Bizə ancaq təcrübə qazandırır. Kaş ki, təcrübəmizi qazanıb, həyatı yenidən başlaya bilərdik. Keçmişlə yaşamayaq. Yox, nəsə bir təyərsən. Dünən bir oğlan gəlmişdi kapıya. Dedi ki, sizlə nəsə vacib bir məsələ haqda danışmaq istəyirəm. Soruşdum nə məsələ, cavab vermədi. Kim idi ki? Nə bilim, mənə də maraqlı gəldi. Onu da soruşdum, qabala, sən kimsən? Yenə işini danışmadı. Çıxdı, getdi. Necə birisi idi? Belə qalın bığları var idi, bir də saçları da uzun idi. Bu məsələ səni niyə narahat elədi ki? Nə bilim. Nəsə qaldı beynimdə. Elə bil, həqiqətən mənə nəsə vacib bir söz deyəcəkdi. Deyə bilmədi, çıxdı, getdi. Hə, onu deyirəm, yaxşı yadıma düşdü, könül. Hı. Reyhan səndən bir söz soruşmuyub. Orxanla bağlı deyirsiniz? Hə. Hə, məndən soruşdu ki, dəqiqləşdirim görüm, Orxan evlənir ya, yox. Hə? Bir dəqiqə. Siz niyə gülürsünüz? Bir də ki, siz hardan bildiniz ki, Reyhan məndən belə bir şey soruşacaq? Ona görə ki, mən özümdən uydurmuşam. Bilirsən, könül, bildim ki, Reyhan mənə qulaq asır. Ona görə güya telefonla danışdım, kiməsə deyirəm ki, Orxan evlənir. Amma əslində evlənmir, özümdən uydurmuşam. Hə, gəl. İndi başa çıxdın, gəl. Mənə görə ana kimdir? Ana məni dünyaya gətirən deyil. Amma məni dünyaya gətirməsə də, məni hamıdan çox istəyən, xəstələnəndə gecələr yatmayan, mən ağlayanda məndən çox ağlayan. Mənə görə ana sözü sevilidir. Çünki səni sevindirmək üçün hər şey eləyər. Mənim anam dünyanın ən yaxşı, ən fədakar və ən gözəl anasıdır. Aferin, namımızı kör etdi. Köləsi atandı, yada salam var. Ata haqqında inşə yazanda xəbər elə, bunun haqqında bir şikər mi mən də deyim, yaxşı. Sağ ol, Ayata, çox sağ ol. Heç olmasa sən mənə dəstək ol. Necəs, bəs bacını sevirsən? Sevirsən, hə? Onda bir öpüş göndər, də heç olmasa. Belə elə olma. Həmişə belə olun. Sizi belə görəndə mən xoşbəxt olurum. Durum yeməyə baxın. Dur. Dur, gedək. İş görək. Gəl. Gedək əslat haqqında inşa deyim sənə. Yaz, gəl bura. Uşaqlar, sizin də nə dərsləriniz qalıbsa onu qeydin eləyin. Mən indi gəlib yoxlayacağım, yaxşı mı?
elədiyin səhvi düzəld. Sən mütləq sağalacaqsan. Ailəni itirmə. Yaxşı. Alo. Evdeyim. Eşidirəm. Sən bu mənizi ilə bildin, hə? Eyni sualı mən sənə geri qaytarıram. Mən sənin arxanda durmuşdum. Gördüm elə. Ona görə oğlan elçi gəldi də, hə? Mənim əsəblərimlə oynama, ay gün! Mənim əsəblərimlə oynama! Bütün şəhərdə videoları yayılır. Əliyə gəndirsən damatın oğlu əsələrdə. Rüsman. Mən robot deyiləmə sənin dediyinə oturum durum. Buna bax, he. Bu məndən danışmağına bax, he. Mən utanılacaq bir iş görməmişəm. Hanı bir söz edə? Hə? Bu nə sevgi? Videomuz ələnə gəzməyimiz yayında aləmə yoxa çıxdı. Rizvan, Rizvan səsin götürüb bütün evi. Görmürsən bu nəsəbləmi oynadı? Yaxşı da sakitəş, sonra danışarsınız da. Ay Rizvan. Aç o qulaqlavı, mənə eşit. Sabah evə qonaq gələcək. Məni başqa şeyə vadar eləmə. Rizvan. Gələn ay üçün mənə pul tapa bilərsən? Hə, hə, qaytaracam. Nə vaxt demişəm, eləməmişəm? Hə, bildik də 100 dəfə dedim, bildik. Səhv eləmişəm, qələt eləmişəm. Azadın başına daş düşsün elə. Yalandan sevirəm, ölürəm deyə-deyə başımı allatdı da. Mən də inanıb, gedib bankdan pul götürmüşəm bunun üçün. Mən də anaya necə deyim ki, sağalıram. Reyhana. Bəli. Sənə sözüm var, yaxınlaşa bilərsən. Əyləş. Açığı mən də sizinlə danışmaq istəyirdim. Hə, buyur. Deyəsən, Rəşidin mənə istəyi var.
Hoş gelmemişsin. Hoş görmemiş. Sen ahir vaxtlar yaman da adammısın ha bura. Belə geçse anavı sənə göre köçürəcəm burada. Anama göre gelmemişim. Sənin işim var. Sözü değiştirin. Hayat yoldaşını yığıştır. Yedir ona. Bura gəlməyimin səbəbini bilirsiniz də. Oğlumu neçə vaxtı evləndirmək istəyirəm. Evlənmir. Aygün qızımızı görəndən bəri evdə durmur. Mən bir ana kimi sevinərək bura gəldim. İndi söz sizdədir. Bilirsiniz, Aygün əslində... Allah mübarək eləsin. Çox vaxt olsun. Allah xoşbəxt eləsin.